Ukrayna ordusunun bu yaxınlarda işğalçılara qəfil hücumlarından biri də Ukrayna Silahlı Qüvvələri, Dəniz Piyadaları və Çernikov vilayətində ərazi müdafiəsi tərəfindən həyata keçirilib. Bu barədə Ukrayna baş qərargahı görüntülər yayıb. Çernikov vilayəti partizan diyarıdır. Ukrayna Silahlı Qüvvələrinin ərazi müdafiəsi ilə Dəniz Piyadaları Korpusunun veteranları bölmələrdən biri ilə Rus işğalçılarını yandırır, deyə açıqlamada qeyd olunub. Görüntülərdə Ukrayna əskərlərinin düşmən kolonunu izləməsi və tank əleyhinə silahlardan indirilən zərbə ilə döyüş maşınlarını sıradan çıxarması əks olunub.